keçmiş müstəntiq və keçmiş siyasi məhbus Rüfət Səfərovun İlham Əliyevin köməkçisi Əli Həsənov barədə yazdıqları. Bu Əli Həsənovu şəxsən tanıyıram. Təbiətindən, danışıq tərzindən, gülüşündən, yerişindən, duruşundan tutmuş asqırtısı öskürtüsünə dək ona bələdəm. Bir zamanlar həftə 8, mən 9 bizdə idi. Eldar Sabiroğlu ilə dost idilər. Nuh əyyamından qalma bir gödəkçəsi, Çar Nikolay dövründən yadigar bir ayaqqabısı vardı. Hər mövsümü yola verərdi. 90'ların əvvəlində evimizdə çəkdiyi Astra sigaretinin kəsifi hələ də burnumdadır. Hətta süfrəyə qoyulmuş təamlardan necə az gözlüklə daddığı da gözlərimin önündədir. İnsafən o zamanlar sakit, biçarə, maddiyyat cəhətdən kasıb olsa da, mənəviyyatını itirməməyə səy edən biri idi. O çağların Əli Həsənovunun təbii statusu bu və buna bənzər məziyyətlərlə xarakterizə olunsa, ədalətli olar. Heç demə, batinində mürgüləyən hakimiyyətə təşnəlik, rəyasət sevdası onu təbii halından qoparıb, son dərəcə süni bir duruma salacaqmış, bəxt ulduzu parlayacaqmış. Zamanla anatomiyası, xarakterik cizgiləri tamam kaman dəyişib baş ayaq olacaqmış, varidata, kürsüyə, ali tribuniya köməkçilərə, xidmətçilərə, qullara sahibləndikdən sonra özü olmayacaqmış. Ona görə də ay dostlar, qarşınızdakı Əli Həsənov təbii, özü deyil, başqasıdır. Danışığını, üslubunu, ritorikasını bir elə də ciddiyə almayın. Söz verirəm, özünə gələndə sizə xəbər edəcəm.